Salam. Bura biraz vardır. Buyurun bakın. Hacı İbrahim kanalının biz geldik. Bir şülüs olan yere çıktık. Buyurun bakın. Bura verilen suyun heç yarısı Bilasvarın deməli Cənub Muğan kanalına verilmir. Buyurun bakın. Görün nə qədər su var. Minimum dərinlik mən bilən 3-4 metrdir burada. Deməli su israfçılığı indi mən sizə göstərəcəm. Deməli Gran Ferm şirkəti öz torpaqların deməli şoranın yuyulması üçün sərf edir. Halbuki aşağı kəndlər hətta mal heyvan və özlərinin içməsi üçün problem sudan əziyyət çəkirlər. An baba, buyurun baxın. Su Arat deməli şoran torpaqlara verilir və yuyulması və arat olunması üçün. İndi qabaqda mən göstərəcəm 1000 hektarlarla pambıq əkilib və o pambıq orada yığılmayıb. Çünki şoran münbit olmayan torpaqlar olub. Onu da sizə çəkib göstərəcəm. Buyurun baxın Bilasvarlılara. Bula Bilasvarlılar düzgün paylanmayan və yaxud da kimlərinsə torpaqlarına görə bu su israfçılıqla onlara verilir. Bura Bilasvardır. Diqqətinizə görə təşəkkür edirəm.